Selamünaleyküm değerli soydaşlarım. Bilirsiniz ki, Bərdədə 14 yaşında kız 4 nəfər tərəfindən zorlanıbdır. Biri aparıcı adam olubdur. Yəni o boyda, bir məhəllə boyda marketi olan hər halda icra başından yiyib içən adam, yuxarıya bağlı adam olması lazımdır. Yəni milyonçunun oğlu zorlayıbdır kızı. Milyonçun oğlu. Bundan qabaq Qazaxda 56 nəfər bir kızı zorladı məktəbdə. 4 nəfər də həmən məktəb başqa qızı. Səməd Seyidovdan belə gəldilər. Hamısı dedilər direktoru. Hamı dedi direktoru çıxardacaqlar. Dedilər əşki zor eləyibsiniz. Nə qədər var qoy burada zorlanma geçsin. Qızlardan hələ Bakıya da göndər. Yəni xətrinə dəyən olmadı. Bundan qabaq Bərdədə də 4 nəfər oğlanı. 4 nəfər oğlan bir oğlanı zorladı. Hərəsi 3000-5000 verdilər qutardılar. Yəni bilirsiniz. Bərdədə bayrağı, Türk bayrağının indirildiyi bir rayondur. Başqa rayonlarda da zorlanma hadisələri olur. Məsələn, Toğuz rayonunda dünən 8 yaşında qızı 36 yaşında oğlan zorlayıb. Özü də mənim kəndim sayılır, aşağı üstü kəndi. İndi isə Vilayət Eyvazov görün nə deyibdi. Vilayət Eyvazov zorlanma hadisəsi barədə nə əmr veribdi? Vilayət Eyvazov Bərdənin reisinə şəxsən zəng eləyibdi. Şəxsən zəng eləyib Vilayət Eyvazov Bərdənin reisinə, polis reisinə. 14 yaşlı qızın ailəsini neyinirsən elə, elə qorxurdursan ki, bir də mediaya çıxmasınlar, söhbət ölsün. Fikir verin ha. Vilayət Eyvazov Bərdənin reisinə deyib ki, neyinirsən elə, ailəsini çağır, qorxud, ölümlə, neynə istəsən qorxud. Həm qorxud, həminlə biraz pul təşrif elə. Nə qarşısan qayır, ailənin səsi çıxmamalıdır. Qız zorlandı, söhbət ölüb qutarmalıdır. Vəssalam. Bu da ədalət. Ailəsinə deyirəm, bərdərlərə deyirəm, canavarlara deyirəm. 36 nəfərin cins orqanını kəsiblər, mediaya çıxartmırlar. 3 ay ərzində 36 nəfərin. Çünki mediaya çıxsa hamı ədaləti özü axtarmağa çalışacaq. Qızlar da zorlayan hamısı məmur balalardır. İlham Əliyev, Mehriban Əliyev adı ölkədə qəhbəlik yaymaq istəyəndir. Ona görə ədaləti bərpə eləmirsə məhkəmə qərarı və yaxud polis mi ədaləti bərpə eləmirsə, harda olsa izinə düş, tək olsan belə, bir dənə quş tüfəngilə daşşaq deyilən şeyi qoyma cinə. Deyək ki, 4-5 nəfər döyüsünüz. Əlini yarını tutamırsınız. Daşşaq deyilən şeyi qoyma cinə. Dağıt tökünə. Vəssalam. Qutardı ki. Mehriban Əliyeva da ərəblərlə, İlham Əliyev, Mehriban Əliyeva ərəblərə bütün otelləri verir. Bütün otellərin 2 qat artıq icarəyə verirlər. 2 qat artıq pula. Ərəblərin xahişi olur ki, qəhbəlik Azərbaycanda qanunlaşdırılmalıdır. Və təbliğ edilməlidir. Hətta elə təbliğ, elə qanunlar olmalı ki, ata qızını otelə buraxmırsa, qız getmək istəyirsə, ataya cinayətçi qaldıracaqlar. Elə bir qanunlar gələcək ölkəyə. Yəni, qəhbəlik edən işsizlik qeydiyyatına düşəcək. Yəni, artıq iş kimi qeydiyyat, işləyən adam kimi qeydiyyatdan keçəcək, belə deyək də. Bütün otellər İlham Əliyevindir. İlhamın olmayan otelində hansı aliqarxındırsa belə 70-80 faizi təmiz gəlirin İlham Əliyevindir. Dəyərli əmətlərim, çox dəhşətli məlumat idi. Tacərdin Sübhan bəy bu məlumatı paylaşarlar. Hələ dəhşət qabaqdadır, dəhşət. Hər gün sizə sensasiya